Ermənistanda Zəngəzur mis molibden zavodu ətrafında qalmaqala böyüyür. Global Info az xəbər verir ki, bu barədə xırabaraq məlumat yayıb. Nəşir bildirir ki, Zəngəzur mis molibden zavodu təksi Nikol Paşinyan hökumətinə deyil, həm də onun həyat yoldaşı Anna Akopyana fayda verir. Xatırlada ki, sözgedən zavod sırf xoş niyyətlə öz səhmlərinin 21,9%-ni hökumətə verib. Qəzetin yazdığına görə, Mis Molibden Zavadı Anna Akopyanın Mənim Adımın fonduna 27 milyon dram təxminən 70 min dollar köçürüb. Qeyd edək ki, Zavad Ermənistanda bir nömrəli vergi ödəyicisi olsa da 2023-cü ilin birinci rübündə yerini Gazprom Ermənistana verib. Gazprom təxminən 20 milyard, Zavad isə 15 milyard vergi verib. 2022-ci ilin eyni dövründə Zavad 35 milyard dram vergi ödəyib. Bu onu göstərir ki, Zavadın işləri pis gedir, lakin onlar Anna Kopyanın fonduna külli miqdada pul köçürməyə davam edirlər, hırabaraq yazıb. Xatırladaq ki, Zəngəzur mis molibden zavodu bir müddət əvvəl Ermənistanda əsir götürülən Azərbaycanlı əskərlərlə bağlı məsələdə gündəmə gəlmişdi. Belə ki, İravan dumanda azaraq Ermənistana keçəndə ermənilər tərəfindən işgəncələrə məruz qalan əskər Hüseyin Axındovu məhz Zəngəzur mis molibden zavodunun mühafizəçisinin qətlində ittiham edir.